Quba rayonunun iqtisadiyyatının əsasını bağçılıq və əkinçilik təşkil etdiyindən suvarma suyuna tələbat çox böyükdür. Hazırda suvarma mövsümünə uyğun olaraq sahələrin su itkisi aradan qaldırılır. Burada yaşayan kənd sakinləri də yaranan çətinliyin aradan qaldırıldığını bildirirlər. Bu il Quba rayon suvarma sistemləri idarəsindən xahiş eləmişik ki, bizim axlarımız, bəndlərimiz vaxtı-vaxtında təmizlənsin. Hər şey hazırdır, işlər gedir. Aidiyyatlı orqanlardan yenə biz xahiş edərdik bütün kənd cəmaatı adından ki, köməkli göstərsinlər bu su probleminin həllində. Yoxsa bağlarımız, həyat yanı sahalarımız suluq problemindən çox əziyyət çəkir, özümüz də əziyyət çəkirik. Yaranmış problemləri aradan qaldırmaq üçün yeni su kanalları çəkilir, mövcud kanallar və hidrotexniki qurğular təmir edilir. Hal-hazırda çayın sağ sahili boyu 200 metr uzunluğunda bəndin tikintisi işləri yekunlaşmaq üzrədir. Qeyd olunan bəndin tikintisində əsas məqsəd Qaçır kəndi ərazilərinin sel və daşqınlardan mühafizə etmək, baş verə biləcək sürüşmələrin qarşısını almaq, həmçinin Qırmızı Qəsəbə kanalının baş sıradırıcı qurğusunu sel və daşqınlardan mühafizə etməkdən ibarətdir. Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin Quba Suvarma Sistemləri İdarəsindən bildirildi ki, sahələrin suvarma suyuna olan tələbatı rayon ərazisindən keçən dağ çaylarından, eləcə də 58 subartezyan quyusundan qaldırılan su hesabına ödənilir. Rayonun Quryasaydan su götürən Davdaba və Xureyla, həmçinin Qaraçaydan su götürən Pirvahid kanalının beton özüyə alınması üzrə tədbirlər nəzərdə tutulur. Hazırda bu kanalların beton özüyə alınması üzrə layihə işləri aparılır. Onu da qeyd edək ki, Quba rayonu ərazisində 26.033 hektar suvarılan torpaq sahəsi mövcuddur. Ötən müddət ərzində təsərrüfatlar arası kanallar təmizlənib və bu istiqamətdə işlər sürətlə davam etdirilir. Emin Kərimov, Nüşabə Mikayılqızı, Çingiz Qədimov, Dünya TV.